İstanbul Adliye Sarayı'nda Azərbaycanlı şadam mübarizmənismovun barəsində olan cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Keçirilen prosesdə qərar qəbul olunub. Qərar əsasən vəsatət təmin olunub və mübarizmənismov məhkəmə nəzarəti altında şərti azadlığa buraxılıb. Məlumat üçün bildirək ki, mübarizmənismov ötən ilin mart ayında fəti işi üzrə aparılan istintaq çərçivəsində həbs olunub. 13 gün əvvəl isə İstanbul Cümhuriyyət Prokurorluğu mübarizmənismovun məhkəmə nəzarəti altında şərti azadlığa buraxılması ilə bağlı vəsatət verib.